İndi bizim işimiz daha çoxdur. 30 ilə yaxındır terrorist xislətli düşmənin məhv etdiyi təbiəti yenidən canlandırmaq, infrastrukturu yenidən qurmaq. Bir sözlə, doğma vətəni doğma nəfəslə isitmək. Payız ağac əkini mövsümündə Azərbaycanın bütün bölgələrində olduğu kimi işğaldan azad edilən ərazilərimizdə də müxtəlif cinsli ağaclar əkilir. Proses Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Daxil İşlər Nazirliyi, Müdafiə Nazirliyi və Dövlət Sərhəd Xidmətinin birgə əməkdaşlığı ilə həyata keçirilir. Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə deyir ki, ilk növbədə ərazilər minalardan təmizlənir. İlk növbədə Füzuli rayonunun Qarğa Bazar adlanan kəndinin ərazisində kütləvi şərt cinarlarının əkilməsinə başlanılıb. Nəzərə alınmalıdır ki, bugün belə deyək, imkanlar məhduddur. Yəni hələ bütün ərazilər minalardan təmizlənməyib. Ona görə müəyyən mənada plansız hətta deyə bilərik yaşıllaşdırma tədbirləri həyata keçirilir. Əkilən bitkilər təbii şəraitə, reliefə, iqlimə uyğun yerli ağac cinslərindəndir. Ağac əkimi ilə yanaşı yerli palıd cinsindən olan toxumlar da səpilib. Ekoloq Sadiqə Mehdiyeva bildirir ki, bu ərazilərdə bitən ağac və kolların çox spesifik xüsusiyyətlərə malik olduğunu nəzərə almaq lazımdır. Yəni, məhv edilmiş ağacın əvəzinə hər hansı bir bitki əkilə bilməz. Dünya təcrübəsi belə təklif edir ki, hər hansı bir meşənin identikliyini və belə deyim, biomüxtəlifliyini qorumaq üçün ora yeni növ ağaclar, tamamilə yeni növ ağacların, hətta bəzi hallarda yeni növ heyvanların gətirilməsi arzu olunan deyil. Çünki onlar bir mənalı şəkildə ekosistemə təsir edir və təsirləri bəzən mənfi olur. Buna görə bu hansı ağacların əkilməsi məhz mütəxəssislər tərəfindən çox diqqətlə seçilməlidir ki, biz bərpa işləri aparmaq istəyərkən əlimizdə olan çox belə deyim də nadir təbiət abidələrini daha zədələməyək. Bu Azərbaycan tərəfindən siyahlaşdırılıbdır bu ağac növləri. Yəni misal olaraq biz çinarları misal gətirə bilərik, eldar şamını misal gətirə bilərik və bəzi digər bitki növləri var ki, onlar da yəni endemik hesab olunur. Qarabağın təbiətində çox minili yaşı olan ağaclar var. Hansı ki onlar təbiət abidəsi statusunu daşıyırdı. Təəssüflər olsun, düşmənin yandırdığı, məhv etdiyi bu ağacları bərpa etmək mümkün olmayacaq, amma bütün hallarda yaşıllaşdırma ilə bağlı görülən işlər öz bəhrəsini verəcək. Bilurə Mikayıllı, Elxan Novruzov, Teleseher.